Çömel istiyorum evlerden, dayılardan. Hamuran çömel istiyorum. Çömel istiyorum hamuran. Ben çömel. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Vəfa Xəlilova bildirir ki, onun az yaşlı qızı Zeynəb selevral iflizdən əziyyət çəkir və əməliyyata ehtiyacı var. Lakin ailənin bunun üçün heç bir maddi imkanı yoxdur. Ana deyir ki, kommunal kombinat idarəsində dalandar işləyir və 250 manat maaş alır. O əlavə edir ki, birinci əməliyyata görə həkim ondan 3000 manat pul istəyib. Çarəsiz ana ölkə rəhbərliyinə və xeyirxah şəxslərə üzünü tutaraq onun qızının əməliyyatına yardım edilməsini xahiş edir. Şirvan şəhərində yaşayıram. Qızım Zeynəb müraciətinə görə xalqımdan kömək istəyirəm. Birinci vitse-prezidentimiz Mehriban xanımla, bizim deputatımız İntizam müəllimlə kömək istəyirəm. Mənim xalqımdan kömək istəyirəm. Mən bu uşağıma yeriməyinə Vüsal Mahmudovun yanına getmişdim. Həkimdir Vüsal Mahmudov? Bəli. Onun yanına getmişdim. O da məndən 3000 pul istədi. Əməliyyat? Bəli. 2 dəfə, 3 dəfə operasiya olacaq. 3000 istədi. Birinci əməliyyata 3000 pul istədi. Mənim də açığı deyim, imkanım elə olmadı. Mən də xalqımdan kömək istəyirəm. Bircə evladım var da, istəyərdim ki, o yeri istəyirəbiliriz, iflic deyirlər. Amma belə tutub yerir, malcı ələtdirirəm. Desəm, heç ara getmirəm, amma Şirvanda həm malcı ələtdirirəm. Bax, şəraitim budur. İcra verdiyi evlə, evdəki ev yaşayıram. Elə imkanım yoxdur, kompozda işləyirəm. Kömək istəyirəm əvlərdən, dayılardan. Hamıdan kömək istəyirəm. Kömək istəyirəm hamıdan. Mən kömək eləyirəm.